Türkiyənin Ağrı vilayətində 20 ton qızıl və 3,5 ton gümüş ehtiyatı aşkar edilib. Bu barədə Sənaye və Texnologiya Naziri Mustafa Varank açıqlama verib. O bildirib ki, qızıl ehtiyatlarının dəyəri 1,2 milyard dollar, gümüş ehtiyatlarının dəyəri isə 2,8 milyon dollardır. Nazirin sözlərinə görə, ehtiyatların gələn il çıxarılması planlaşdırılır. Qızıl ehtiyatlarının emalı üçün ərazidə yeni müəssisələr tikiləcək. Bu da yüzlərlə yerli sakinin işlə təmin olunması deməkdir. Abil Məhərəmovun qardaşı Ədliyyə Nazirliyində yüksək vəzifə tutur. Görünür, bu amilin rolu oldu. Biz mübarizəmizi sona dək aparacağıq. Şikayətçi tərəf onu da bildirib ki, Yasamal məhkəməsindəki proseslərin audio və video qeydiyyatı olduğundan görüntülər açıqlanmalıdır.